Bakıda ilk dəfə keçirilən Braziliya Film Festivalı boyunca Nizami Kino Mərkəzində tamaşaçılara 4 bədii və 1 sənədli ekran əsəri təqdim ediləcək. Festivalın açılış mərasimində layihənin əhəmiyyətindən söhbət açıldı. Bildirildi ki, festival Azərbaycan ictimaiyyətində Braziliya cəmiyyəti və orada çəkilən filmlərlə bağlı fikrin formalaşmasına kömək edəcək. Festival Azərbaycanla mədəni əlaqələr sahəsində növbəti layihədir. Festivalda müxtəlif mükafatlara layiq görülən filmlər nümayiş etdiriləcək. Bundan əlavə biz Braziliya ilə Azərbaycan arasında diplomatik əlaqələrin 30 illiyini qeyd edəcəyik. Bu münasibətlə xanımlardan ibarət musiqi qrupunu Bakıya dəvət etməyi planlaşdırırıq. Ekran əsərləri insanların həyat hekayələrindən, onların maraq və düşüncələrindən, sevgi əhvalatlarından bəhs edir. Festivalda nümayiş etdirilən ilk film Qalib gəlmək üçün 10 saniyə adlı ekran işi oldu. Film 60-70-ci illərdə 2 qat dünya çempionu olmuş, indi də bütün dövrlərin ən yaxşı döyüşçülərindən biri hesab olunan Braziliyalı boksçu Eder Joffre'nin biografiyasından bəhs edir. Filmlərin nümayişi aprelin 3-ünə qədər Nizami Kino Mərkəzində davam edəcək. Gülnaz Hacıyeva, Elgün Heydərov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.